nesi ne? Görək. Görək kim tez tutacaq. Baxa. Mənim də görək sənin boyunu içəyimi nə deyək. Ay, hə. Boyun üstümü, suyumu, bən, kırıcaq. Bən, taksi ya da atan. Onlarla maşınını yedir. Boyun üstümü, şəhərdə, avtobüsünü, 21, 44, 60, 162, 180, 200 sali məktəb, orta məktəb yanındayım. Amma o tərəfdədir, uşaqlar, o tərəfdədir, baxın. O tərəfdə düz gedəndə, hələ tutmanız. O tərəf düz gedəndə, yox, 257 var. Yox, 249. İndi böyə baxın. Bu da, şuna baxın. Gördüyünüz kimi, mən Azərbaycanlıyam. Gördüyünüz kimi, baxın. Və indi minirəyini uşaqlar. Tutmuşa minəyim gedik. Pirinsə baxın. Pirins. Keftəri pirins keftədir. Orada iki tane avtobüs.
Sənin çox istəyirəm. Sənin dostum. Mən sənə like atacağım. Like at, mənə mənim sən. Sən ki, like atacağım. Aşan, ne dostum? Gəl. Baxı, baxı, baxı. Mənim yeni bloku. Ümitimizi basır. Var idi. Ofisi qara canlanırdı. Ofisi filində avdan elə qışmışdı. Eləsə sarı burdan olsa qara bir şey canlanırdı. Pişiyi mən hat gəl soxdum maşının altına. Elə də pişiyi öldürdü. Buna baxın, buna baxın. Heç oya! Subuq ilahi market ilahi ilahi verəm 2 dənə digəri bu da var Sağ olun.
Sakla. Sosyal mi? Yok. Aslında altını çıkarırsın. Çek gizli. Ay, şu dokuzuna bastım ben. Ha, gelecek ev yok, geçin. Misin evalarınızı da ha? Yok, buydum ben de. Allah saklasın. Allah saklasın. Allah saklasın. Ha, Hüsam'ın yoldaşıydı. Hüsam'ın. Ha, Şam'a. Ha, Şam'a falan geldi. Ha, Allah yaşasın. Saklasın abisini. Öyle bir misin geldi. Yok. Sağ ol. Altıya işlemişler.